Xoş vaxtınız xeyir olsun. Hörmətli kanal izləyicilərimiz, bu gün sizlərə Masazır qəsəbəsində, Masazırın mərkəzində, əsas prospektə yaxın gözəl bir 3 mərtəbəli həyətimizi təqdim edirik. Hörmətli izləyicilər, evimizin xarici görünüşüdür. Evimiz ümumi 7 sot torpaqda tikilib, 5 otaqdan ibarətdir. Dəyəri izləyicilərin qiyməti ilə bağlıdır. Ərəllərin dəqiqələrdə biz sizi nəzərinizə çatdıracağıq. Ən əsası odur, videomuzu sona qədər izləməyi unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolarımızdan xəbərdar olasınız. Gördüyünüz kimi onun qarşı tərəfində bilet qəsidir, çox gözəl dizaynlı maraqlı bir evdir. Hələ nə qədər də gələldə, evin daxili ilə biz sizi tanış edəcəyik, ana səsi oldu. Videomuzu sona qədər izləməyə xahiş edirik. Gördüyünüz kimi gözəl bağ-bağçası var. Evimizin digər yan tərəfdən xarici görünüşünü sizə təqdim edək. Gördüyünüz kimi giriş darvazasının girişində navesi yeri yığılubdur hayatının giriş darvazasıdır. Darvazası avtomatik pod qaydarı olunur. Hayatının işıqlanması quraşdırılıbdır. Evimiz şəxsi sahibinə satışa çıxıbdır, hörmətli zərcələr. Burada qarşı tərəfdə bağ üçün yeridir. Və birinci mərtəbədə maşın üçün qaraj nazırda tutulub. Evimiz mərtəbələr arası monolit beton tamçı daşla tikilib, rejorkalanla tikilibdir və evin yanına və arxasına keçmək üçün yön nəzərdə tutulub. 2-ci və 3-cü mərtəbəyə çıxan piləkanımızdır. Piləkanımız ağlay daşlar üzrənlilibdir. Hörmətli izləcilər, bu qarşı tərəfdə yay mətbəxi nəzərdə tutulub. Döşəməsi istıpolla yığılıbdır. Görürsünüz kimi geniş bir yay mətbəxidir. Və həyətində biletkasıdır. bu da qarşı tərəfdə həyat üçün ayaq yolusudur. Qarşı tərəfdə ayaq yoludur və evin digər yanı səsinə keçmək üçün yol nəzərdə tutulub. Yenə də evin yaxınından xarici görünüşünü sizə təqdim edək. Gördüyünüz kimi burulda besetqasıdır. Hörmətli izləcilər, indi isə keçirik evin daxili yan tanış olaq bu evin izləyicilər. Hörmətli izləcilər, evin giriş dəhlizindəyik. Gördüyünüz kimi çox gözəl dizaynlanmışdır. Burda dəhlizin girişindən solda geniş birə bir hol nəzərdə tutulubdur. Bu qarşı tərəfdə isə burda qonaq otağımızdır. Bu da qaldrop yığılıbdır. Evin giriş qapısıdır. Burda isə mətbəximizdir və hamam otağımız yerləşir. Gördüyümüz kimi döşəməsi parketlə yığılıb. Qonaq otağımızdır bu. Divarda tv istin üçün yer yığılıbdı. Qonaq otağımızın tavanıdır. 2-ci mərtəbəyə çıxan pərakandımızdır. Hörmətli izləcilər, 1-ci mərtəbədən evə daxil olmaq üçün pərakandı, qarajdan evə birbaşa daxil olursan. Və burada hamam otağımızdır. Hamam otağının döşəməsi isti pol ilə qura, tuş kabinası var. Və bu hamam tavanı budur. bəsə mətbəximiz yerləşir. Hörmətli izləcilər, indi isə biz mətbəxə keçdik. Gördüyünüz kimi çox gözəl sərgəli mətbəxi var, geniş mətbəxi var, işıqlı mətbəxi, döşəməsi istıponun yığılıb. Mətbəximizin tavanıdır. Evimizin qiyməti 280 min manatdır yərar olacaq, qiymətlər endirılacaq. Ən əsası budur, videomuzu sona qədər izləməyə, kanalımıza abunə olmağınız. Buyurun, kanalımıza abunə olun ki, hər bir yeni videolarımızdan xəbərdar olasınız. İndi isə çıxırıq ikinci mərtəbiyə, 포토qlarla tanış olaq. Gördüyünüz kimi ikinci mərtəbiyə çıxma pilləkanımızdır. Pilləkanımız meşə materialından yığılıb Çox gözəl dizayn olmuşdur. Kaç tərəfdə? Bu da hamam otağımız yerləşir. Yenə də burada və hala bir xolo var. Bu da ikinci mərtəbənin hamam otağıdır. Döşəməsi yenə də istifolla yığılıb. Bu isə ikinci mərtəbədə bir yataq otağımızdır. Gördüyünüz kimi hər bir otağına günəş şaxısı tam rahat daxil olur, heç bir mane yoxdur otaqların qarşısını kəsməyən. Hörmətli izləyicilər, burdan isə balkona çıxış qapısıdır. Evimiz mərtəbələr arasında monolit betondur. 0-dan düz tavana qədər, dəyərliz izləyicilər, monolit betondan tikilib, tam cüt daşla tikilibdir. Bu isə ikinci bir yataq otağımızdır. tam içində yenə tamamlıqımız var. Döşəməsi istibolla yığılıb. Bu başa üçüncü bir yataq otağımızdır. Və 4-cü yataq otağımız, gördüyünüz kimi burdadır. Şoğ da nəzərdə tutulubdur və burdan balkona çıxış qapısı var. Hörmətli zəcirlər, yenə də evimizin qiymətini nəzərinizə çatdıraq. Evimiz 280.000 manata deyilir. Real alıcıya qiymət endirmə olacaq. Telefon nömrəmizi xatırladaq: 0170 560 48 40. Bəhram Əmlak Agentliyi. İzlədiyiniz üçün təşəkkür edirik.